Çay stol açaram. 10 nəfərlik çay stolu. Çay stol açaram 10 nəfəri mürəbbəsi ilə, çayı ilə, şokoladı ilə. 10 nəfər gələr Azərbaycan Qarabağ azarkeşi gələr oturar. Yeyərlər, içərlər, çayını içərlər, mürəbbəsi ilə gedərlər. Gücüm var çatır bu eləyərəm. Qarabağ qalib gəlsin. Mən burada çox amma öz Təbrizdən gələn yoldaşlarıma bir gün şam aparıram burada. Təbrizdən gələnlər burada gəzirik, onları Qarabağa satma şam aparıram. Mən özüm dönərçiyəm. Bir günlük dönər üçün bol eləyərəm. Facebookda dostlarla paylaşacağam. Mən də qayğana qonaqlıq verərəm də. Bacıma qonaqlıq verərəm. Uğurlar arzulayıram, başqa nə eləyərəm? Bazar günü bütün evi, yəni özüm yığışdıracağam. Qabqacaqları da özün Yox, qabqacaqları yumayacağam, ancaq evi yığışdıracağam. Qabqacaqları sən yığasan. Yəni Çox sağ olun. Siz nə fikirləşirsiniz? qabqacaqları mən dəstəkləyirəm, yəni bütün evi o yığışdıracaq Qarabağ udsa. Mən də qabqacaqları yuyacağam onda. Yəni mənə o qaldı. Ev təmizliyi. Məsələn, ən yaxın dostlarımdan biri budur. Ürəyi nə istəsə, hansı qonaqlığı istəsə aparıb verəcəm, problem yoxdur. Yəni yazıram. Nə istəyirsən, nə istəyirsən? Yazıram ha. Muxtar nə istəyirsən? Ürəyi? Sən o sözünü ver, mən deyərəm. Mən sözü verirəm də, ürəyin nə istəyir, neçə nəfər də istəyir, problem yoxdur. Yaxşı, əla. Nə qonaqlıq verərəm, nə bir şey. Yəni öz ölkəmdə, öz ölkəmdə komandası olduğuma görə əminəm ki, 90% burada udubsa, orada da yəni konkret yəni 1-0 da olsa udacaq. Dost-tanışlara nəsə qonaqlıq verərəm. Heç nə eləmərəm. Mən heç nə söz vermirəm, yəni mümkün bir şeydir çünki. Mümkün olmasaydı söz verərdim bəlkə. Sevinər əlbəttə. Bayaq bir dayı dedi ki, dostuma qonaqlığa aparacaq. İnşallah biz də apararıq, biz də apararlar yəqin qonaqlığı. Belə özüm yəni şot atana, yəni Qarabağ utsa 2 gün mən şot atmayacağam. Əgər Qarabağ komandası utsalar, belə Facebookdan girərəm Qurban Qurbanova, belə təbrik bir şey yazaram. Əgər inşallah Qarabağ utsa, Çempionlar Liqasında bütün qrup mərhələsində biletləri məndən alacam. Uşaqlara, öz dostlarıma, özüm də. Çempionlar Liqasında bu bizim Azərbaycan üçün bir fəxrdir. Hamı kimi mən də sevinərəm təbii ki. Yenə də uğurlar arzulayıram. İnanırıq ki, Allah qoysa bu gün qalib gələcəyik. Cəşn tutaram. Elərsiniz? Cəşn. Toy tutaram, şənqul olarlar. Yaxşı olar da, yaxşı olar. Biz də sevinirik. Qarabağ utsa nə edərsiniz?